Ay qonşu, bu hökuməti niyə yığıb tökmüsən bura? Hökumət deyəndə ki, gəliblər məni tərifləməyə. Mən ötən ilin ən yaxşı vergi ödəyicisiyəm. Hətta mənə diplom verəcəklər. Həm də dedim, gəlib bir ərzimə baxsınlar. Ay qonşu, bilirsən ki, xətirini çox istəyirəm. Amma deyəsən, ağlını itirmisən ha. Ayə, vergi zad nədir? Sən başını sal aşağı, pulunu qazan. Məhsulunu saat, get, kef elə. Axı bu vercinin nə xeyri var ki, əlavə xərcə də düşəsən. Yox, ay qardaş, mən elə yaşaya bilmərəm. Hansı zamanı da yaşayırıq, biz? Bir də verdiyimiz pullar özümüzə qayıdır. Dövlətin inkişafına xidmət eləyir, bizim güclü olmağımıza kömək eləyir. Dövlət nə qədər qüdrətli olsa, biz də o qədər qüdrətli olarıq. Boş-boş şeylərdir hamısı. Heç yəsə, heç nə qayıtma. Alladıblar sənə, ay qonuş, alladıblar. Siz kimsiniz? Biz icra hakimiyyətini təmsil edirik. Ehtiyacı olan ailələrə tibbi yardım və maddi kömək göstəririk. Ay qardaş, axı bu nə tər olur? Heç kişəsin tapşırığı olmadan siz mənə yardım edirsiniz. Bunun xərcini kim çəkir? Dövlət çəkir, qardaş, dövlət. Biz vətəndaşlarımızın sağlam, varlı və səfatlı böyüməsi üçün hər şey edirik. Yox, bu pulu kim verir? Kimin cibindən çıxır bu pul? Sənin, mənim, hamımızın. Biz ödəyən vergilər qonşularımıza, dostlarımıza, yaxınlarımıza, dövlətimizə sərf olunur. Xeyirdir, ay qonşu. Xeyirdir. İstədim səndən bir məsləhət alım. Qonşu, mən də vergi ödəyicisi olmaq istəyirəm.